Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Salam olsun mümin ve müminelere, salam olsun müsəlmanlara. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Aziz ve hürmetli müsəlmanlar, bugünlerde maraqlı bir mövzu seçmişim. Mən bugün Ali aleyhisselam hakkında danışacağım. Ümumiyyətlə onu qeyd edim ki, Ali aleyhisselam hakkında günlərlə, saatlarla danışmaq olar. İndiyənə kimi yüzlərlə, bəlkə də minlərlə kitablar yazılıb Əlinin fəziləti haqqında. Sadəcə mən bu qısa videoda bəzi mətləbləri qeyd edəcəm. Nəyə görə məhz Əli, nəyə görə məhz bu dahi şəxsiyyəti seçdim? Son dövrlər şiələrə iradlar tutulur, onlara təzyiq olunur ki, güya biz şiələr Əli əleyhissalamı həddindən artıq öyürük. Əslində isə bu belə deyil. Şiə əqidəsinə görə Cəfəri məktəbinə görə, əgər kimsə Əli əleyhissalamı ilahiləşdirərsə, o küfr etmiş sayılır. Buradan da aydın olur ki, Əli əleyhissalam Allahın quludur, ancaq seçilmiş quludur. Bir məsələni də qeyd edeyim ki, Peyğəmbər özü də buyurur ki, ya Əli, səni əgər kimsə İsa əleyhissalam kimi ilahiləşdirərsə, o küfr etmiş sayılır, onun yeri cəhənnəmdir. Ya Əli, səni öz məqamından aşağı tutan kəslərin də yeri cəhənnəmdir. Buradan da aydın olur ki, Əlini ilahiləşdirmək də olmaz və Əlini öz məqamından aşağı da bilmək olmaz və bilənlərin yeri heç də yaxşı yer deyil. Mən qeyd edəcəyim mətləblər əsasən Əhlüsünnə qardaşlarının kitablarından olacaqdır. Təbii ki, şiə mənbələrində də toxunacağım, ancaq əsasən Əhlüsünnə qardaşlarının Mətləblərindən deyəcəm, məhz bu deyəcəyim fəzilətlərə görə, məhz bu deyəcəyim sözlərə görə biz məhz Əli deyirik. Hər bir şeydə əgər Əlidirsə, nəyə görə biz Peyğəmbərdən sonra Əlini özümüzə xəlifə bilməyək? Hər bir şeydə, elmdə Əli, cihadda Əli, savabda Əli, hər bir şeydə Əli. Bu, mənim sözüm deyir. Allah-u Teala ilk öncə onu qeyd edim ki, Quran-ı Kərimdə Əlini tərifləyir, Əhl-i Beyti tərifləyir və Peyğəmbər özü də Əli haqqında buyurmuş, onun haqqında gözəl sözlər demiş və ən maraqlı cəhət də budur ki, bunu elə Əhl-i Sünnə qardaşların öz kitablarında təsdiq edirlər. Mən vaxt itirmədən keçirəm mətləblərə, bəzi məsələləri sizə qeyd edəcəm. Və mənbələri də sizə inşallah göstərəcəm. Baxın, əlimdəki kitab, deməli, Peyğəmbərimiz və Əhl-i Beytin fəzilətləri haqqında Əhlüsünnə mənbələrinin öz kitablarından toplanmış hədislərdir ki, buradan bəzi mətləbləri sizin üçün oxuyacağım. Deməli, burada qeyd olunur ki, Əli əleyhissalam haqqında 300-dən çox Quranda Onun fəziləti haqqında Quranda ayə var. Və məsləhət görürəm ki, bu kitablarda oxuyasınız. Mən təbii ki, o ayələrin hamısını sizin üçün burada oxumayacağım. Sadəcə olaraq, Əhl-i Sünnə qardaşların elə öz kitablarına müraciət etsəz, oradan çox mətləblər sizə aydın olacaq. Ancaq bu kitabdan bəzi məsələləri mən sizə oxuyacağım. Deməli, Hakim Nişapuri belə nəql edir. Mütəvatir hədislərə əsasən Fatimə binti Əsəd, yəni Əli əleyhissalamın anası, Buyurur ki, Əbu Talibin oğlu Əmir Əl-Möminin Əli Kəbə evində dünyaya gəlmişdir. Yəni, Əli əleyhissalam yeganə şəxsdir ki, Kəbədə dünyaya gəlibdir. Sonra İbn Abbas belə nəql edir. Əli bir kimsənin sahib olmadığı 4 xüsusiyyətə malikdir. Baxın, o, Ərəb və Əcəmin içərisində Peyğəmbərlə birlikdə ilk namaz qılan şəxsdir. Əhl-i Sünnə mənbələrində qeyd olunur ki, Peyğəmbərlə Deməli, birinci Həzrəti Xədicə namaz qılıbdır, sonra Əli əleyhissalam görür, gəlir oğullarından qılır. Ancaq belə mətləblər də var ki, yəni Əli əleyhissalam elə ilk namaz qılan şəxs məhz Əli olubdur. Baxın, deməli, Peyğəmbərlə birlikdə ilk namaz qılan şəxs Əlidir. O, bütün müharibələrdə Peyğəmbərin bayraqdarı olmuşdur. O, insanların Peyğəmbəri tənha qoyub qaçdıqları gün səbr edən şəxsdir. Nəhayət, o, Ona, yəni Peyğəmbərə qüsül verən və onun öz əlləri ilə məzara qoyan şəxsdir. Yəni, Əli əleyhissalam Peyğəmbərə, baxın, qüsül verib ona
namaz qılıb, ondan sonra bir dəfə özü tək namaz qılır, ondan sonra sahabələr də gəlir birlikdə, yəni namaz qılıblar peyğəmbərin, yəni peyğəmbərə meyit namazı. Əli əleyhissalam peyğəmbərə qüsur verib onu dəfn edən kəsdi. Əli əleyhissalam bütün müharibələrdə peyğəmbərin bayraqdarı olubdu və bütün döyüşlərdə də peyğəmbəri tək buraxmayıbdı. Yəni qoyub peyğəmbəri qaçmayıb. Sahabələr peyğəmbəri qoyub qaçdıqları vaxt Əli əleyhissalam yeganə şəxsdir ki, peyğəmbəri qoyub qaçmayıbdı. Bir neçə mətləbləri sizə qeyd edeyim. Deməli, Bədirdə qeyd olunur ki, 70 dənə kafir öldürülübdür, 70-i əsir götürülübdür. Bu, müsəlmanların ilk döyüşüdür. Burada Əli əleyhissalam mənbələrdə qeyd olunur ki, Əhl-i Sünnə mənbələrində qeyd olunur ki, Əli əleyhissalam ən çox kafiri o öldürdü. Bu mətləb belə. Sonra müsəlmanların ikinci döyüşü, Uhud döyüşündə. Uhud döyüşündə səhabələr peyğəmbəri qoyub qaçanda Əli əleyhissalam neçə yara almışdı? Mənbələrdə qeyd olunur ki, onlarla yara almışdı. Buna baxmayaraq, özü də ağır yaralar idi. Əli əleyhissalam peyğəmbəri qoyub qaçmadı. Onu müdafiə elədi. Sonra Xəndək döyüşündə. Xəndək döyüşündə müsəlmanların üçüncü döyüşündə Əbdəbit özünə döyüşçü tələb eləyəndə tək Əli əleyhissalam çıxdı onun qabağına. Heç bir səhabə çıxmadı. Baxmayaraq ki, məşhur səhabələr oradaydı. Tək Əli çıxdı. Həmən o kafirin qabağına və onu da cəhənnəmə vasil elədi. Və Peyğəmbərin bu sözü də Əhl-i Sünnə mənbələrində də keçir ki, bugün küfrlə iman üz-üzədir. Əlinin xəndəkdə vurduğu qılınc bütün cin və insanların ibadətindən üstündür qiyamətə qədər. Bu elə belə bir söz deyir. Baxın, biz ona görə Əli deyirik. Bu mətləb də belə. Bundan başqa Xeybər döyüşündə Peyğəmbər bayrağı Əbu Bəkirə verdi, Ömərə verdi. Onlar gedib ala bilmədilər Yahudi qalasın, Xeybər qalasın. Dedi sabahlar bayrağı elə bir kəsə verəcəm ki, Allah və Rəsulu onu sevir, o da Allah və Rəsulunu sevir. Həmən kəs də Əli idi. Yəni bu da Əhl-i Sünnə mənbələrində keçir və digər müharibələrdə də Əli əleyhissalam həmişə belə olubdu. Hansı ki peyğəmbəri qoydular, qaçdılar Huneyndə və s. digər müharibələrdə. Baxın, Əli əleyhissalam bütün müharibələrdə iştirak edibdi. Yalnız bir dənə Tabukda orada peyğəmbər Mədinədə öz yerinə qoydu onun müsəlmanların başçısı. Baxın, orada da Əli əleyhissalam hətta ağladı, qeyd elədi ki, məni qadınların içində mi qoyursan? Peyğəmbər vurdu. Musanın Harunun Musaya olan nisbətisən, yəni sən mənə Harunun Musaya olan nisbətisən ki, bir şərtinə ki, məndən sonra peyğəmbər yoxdur. Bu da Əhl-i Sünnə mənbələrində keçir. İnşallah bu kitabı oxuyun. Burada çox mətləblər var mənbələri ilə. Yəni bu burada olan hamısı Əhl-i Sünnə mənbələrindəndir. Bu mətləb də belə. Digər bir məsələləri oxuyun buradan sizə. Deməli, Ənəs bin Malik görün nə deyir. Peyğəmbər bazar ertəsi ilahi vəzifəyə mükəlləf oldu. Çərşənbə axşamı Əli əleyhissalam onunla birlikdə namaz qıldı. Yəni, buradan da aydın olur ki, ilk dəfə Peyğəmbərlə namaz qılan şəxs məhz Əli olubdur. Bundan başqa, İbn Abbas belə nəql edir. Peyğəmbərlə birlikdə ilk namaz qılan şəxs Əlidir. Digər bir mətləb. Müazə Ədviyyə belə nəql edir. Mən Əlinin minbərdə, yəni Bəsrədə, Bəsrə məscidində, minbərdə belə dediyini deyir, eşitmişəm. Ən doğru danışan kəs mənəm, bunu Əli deyir. Mən Əbu Bəkirdən qabaq Allaha iman gətirmişəm. Həmsini mən Əbu Bəkir İslamı qəbul etməzdən əvvəl müsəlman olmuşam. Bəzi Əhl-i Sünnə mənbələrində qeyd olunur ki, uşaqlardan, kişi cinsindən uşaqlardan Əli deyir, kişilərdən ilk iman gətirən Əbu Bəkirdir. Əslində isə bu belə deyil, elə ilk iman gətirən kişi cinsindən uşaq böyük fərqi yoxdur, kişi cinsindən Əli olubdur. Bu mətləb də belə, bu məsələləri mən uzada bilərəm, ancaq yekunlaşdırıram bundan. Sonra digər bir mətləb, Əlinin ədaləti məsələsi. Bu da çox önəmli bir məsələdir. Yəni, buradan aydın oldu ki, Əli əleyhissalam döyüşdə peyğəmbəri qoyub qaçmayıbdır. 300-dən artıq Əli əleyhissalam haqqında Quranda ayə var, onun fəziləti haqqında. Ondan başqa, Kəbədə ilk dünyaya gələn kəs Əlidir, peyğəmbərlə ilk namaz qılan kəs Əlidir, peyğəmbərə ilk iman gətirən kəs Əlidir. İndi Əlinin ədaləti haqqında bəzi mətləbləri mən sizə qeyd edeyim. Baxın, Əli əleyhissalam o qədər ədalətli idi ki, heç vaxt adicə bir qarışqaya da zülm etməzdi, həməşə ədalətli olardı. Bir neçə mətləbləri indi mən sizə qeyd edəcəm. Deməli, Təlhə ilə Zübeyr, Peyğəmbərin sahabələri gəlirlər Əli əleyhissalamın yanına və ona qeyd edirlər ki, deməli, bunların maaşları haqqında, artırılması haqqında müraciət edirlər Əli əleyhissalama. Hansı ki, Ömərin vaxtında bunların maaşı yaxşı idi
Və Ələleyhissalam ki xəlifə oldu, dedi ki, vallahi heç kəsə zərrə qədər də zülm etməm. Yəni bu Ələleyhissalamın sözü idi. Və onlara sual elədi. Dedi ki, siz peyğəmbərin zamanında nə qədər maaş alırdınız? Onlar dedilər, bu qədər. Onlar qeyd etdi ki, Ömərin vaxtında isə bizim maaşımız artmışdı. Ələleyhissalam görün onlara nə buyurdu? Dedi, mən Ömərin mi sözünə əməl etməliyəm, yoxsa Peyğəmbərin yolu ilə mi getməliyəm? Onlar da naəlac qalıb, artıq o yeri tərk etdilər, əlinin yanını tərk etdilər. Yəni, Ələleyhissalam belə bir ədalətli şəxs idi. Ələleyhissalam həmçinin də tək cəmiyyətdə yox, dost yoldaşı yox, öz qohumuna qarşı da həmişə ədalətli idi. Yəni, ədalət prinsipini heç vaxt itirmirdi. Baxın, Ələleyhissalamın qardaşı Əqil gəlir Ələleyhissalamın yanına və Ələleyhissalama buyurur ki, mənə yardım et. Və dəfələrlə olubdur ki, Ələleyhissalam öz qardaşı Əqilə yardım edibdir öz büdcəsindən və Əqilin o dövrdə gözləri kör idi və gəldi Ələleyhissalamdan kömək istədi və hətta Ələleyhissalama xatırlatdı ki, sən xəlifəsən. Yəni demək istəyirdi ki, mənə daha yaxşı kömək et, çünki mən sənin qardaşınam və sən xəlifəsən. Və qeyd etdiyim kimi onun gözləri kör idi və Ələleyhissalam isti bir dəmir parçasını ona uzatdı, dedi götür. Deməli, Əqil əlini uzatdı, əli yandı və başladı fəryad eləməyə, ağlamağa. Ələleyhissalam buyurdu ki, sən dünyanın oduna dözə bilmirsən, bəs məni, ey qardaş, necə məsləhət bilirsən ki, mən axirət odunda yanım. Bax, Ələleyhissalam belə bir ədalətli şəxs idi. Sonra bir neçə mətləbləri də sizə, yəni bu kitabdan oxuyacağım, baxın, Əli Yülmürtəza radiyallahu anhu, deməli, bu, Əhlüsünnə qardaşlarının öz kitabındandır, Əli Yülmürtəza radiyallahu anhu, deməli, bu kitabda bir neçə mətləbləri sizə qeyd eləyəcəm, məsələt görəm bu kitabı da, yəni oxuyasınız. Əlinin ədaləti haqqında bir neçə mətləbləri sizə qeyd eləyəcəm, deməli, Kuleyb belə nəql edir. İsfahandan Həzrəti Əli Əleyhissalama qənimət malı gəlmişdi. O qəniməti 7 hissəyə ayırdı. Qənimətlərin arasında bütöv bir çörək var idi. Həzrət Əli onu da 7 yerə bölərək hər parçanı bir hissənin üzərinə qoydu. Sonra 7 sərkərdəsini çağırdı və aralarında püşk ataraq bu payları onlara verdi. Baxın, Əlinin ədaləti budur. Sonra digər bir mətləb. İsa bin Abdullah Əl-Haşiminin babasından rəvayət etdiyinə görə Həzrət Əli Əleyhissalamın yanına köməyə ehtiyacı olan iki qadın gəldi. Bu qadınlardan biri ərəb, digəri isə onun cariyəsi idi. Həzrət Əli bu qadınların hər birinə biraz ərzaq və 40 dirhəm də pul verilməsini əmr etdi. Buna etiraz edən ərəb qadın belə dedi, ya Əmirəl Möminin, mən ərəbəm. Bu qadın isə kölədir. Siz buna baxmayaraq, ona da mənə də verdiyiniz qədər ərzaq və pul verdiniz. Bunun cavabında Həzrət Əli buyurdu, mən Allahın kitabında İsmailin nəvələrinin Həzrət İsaqın nəvələrindən hər hansı bir üstünlüyünün olduğunu görmədim. Yəni, Əli Əleyhissalam da ona belə cavab verir, belə buyurur. Sonra digər bir mətləb, Cadə bin Hübeyrə bir gün Həzrət Əli Əleyhissalamın yanına gələrək dedi, görün nə deyir, ya Əmirəl Möminin, indi sənin yanına aralarında mübahisə olan iki adam gələcəkdir. Onlardan biri səni hər şeydən, hətta canından belə çox sevir, o biri isə sənə nifrət edir. Əgər gücü çatsa, boğazını üzməkdən çəkinməz. Məsələni birincinin xeyrinə həll etsən, çox yaxşı olar. Həzrət Əli əlini cədlənin sinəsinə vuraraq belə buyurdu. Onlar gəldikləri zaman mən öz vəzifəmi yerinə yetirəcəm. Qəhbərində olanın haqq hesabını isə Allaha verəcəklər. Baxın, Əli Əleyhissalam baxmayaraq ki, qeyd etdi ki, bu birisinin səndən zəhləsi gedir, səndən xoşu gələnin xeyrinə hökmü ver. Əli Əleyhissalam dedi, yox, hansı ədalətlidirsə, mən ona hökm verəcəm. Baxın, Əli Əleyhissalam məhz budur, biz ona görə Əli deyirik. Sonra Həzrət Əli Əleyhissalamın təvəzzökarlığı haqqında bir neçə mətləbi sizə qeyd edeyim. Həzrət Əli Əleyhissalam satın aldığı xurmanı çiyinə ataraq evinə aparmaq istədiyi zaman Əliyə dedilər, icazə verin, biz aparaq. Əli Əleyhissalam görün nə deyir, xeyr, bunu ailə başçısı özü daşımalıdır. Bax, budur Əlinin ədaləti.
Sonra digər bir mətləb isə qeyd edeyim. Amr bin Qeys belə rəvayət edir. Bir gün Həzrət Əli Əlinin paltarında bir neçə yamaq olduğunu görüb soruşdular. Ey Əmirəl möminlərin əmri, əlinizdə bu qədər xəzinə olduğu halda sizə rəvadır ki, belə yamaqlı paltar geyinəsiz. Yəni əlində bu qədər xəzinə var, niyə yamaqlı paltar geyinirsən? Həzrət Əli görün nə deyir? Möminlərin bizə etimad etməsi və qəlblərimizin rahat olması üçün yamaqlı paltar geyinmək bizim üçün şərəfdir. Bu da Həzrət Əli Əleyhissalamın sözü. Əli Əleyhissalam bayaqları qeyd etdim ki, döyüşlərdə həmişə şücaətli idi və eynilə də nəfsinə qarşı da həmişə cihad edirdi. Baxın, bir günləri Əli Əleyhissalamın üstünə qəfil bir kafir hücum elədi, o onu yıxdı yerə. Görün, kafir nə dedi? İgid yıxdığını kəsməz. Ey Əli, yəni yerə yıxmısan məni kəsmə. Əli Əleyhissalam onu buraxdı. Təzədən ikinci dəfə də bu qəfil yenə Əli Əleyhissalama hücum elədi. Əli Əleyhissalam yenə də onu neynədi? Buraxdı və üçüncü dəfə də belə bir hal baş verdi. Baxın, görün nə dedi. Kafir Əli Əleyhissalam onu buraxanda görün nə dedi. Ey Əli, mən sənə 3 dəfə xəyanət etdim. Hətta kafir Əli Əleyhissalamı söyür də. Baxın, axırda səni hətta təhqir də etdim. Sənin yerinə mən olsaydım, hirsimdən səni tikə-tikə edərdim. Sən isə məni azad etdin. Bunun səbəbi nədir? Görün, Əmirəl-Möminin nə deyir? Bizim Allahın rızası üçün 2 cür mübarizəmiz var. Birincisi, sənin kimi kafirlə, ikincisi isə nəfsimizlə mübarizədir. Mən Allahın rızası üçün 2 dəfə səninlə vuruşub qalib gəldim. Sonuncuda sən məni təhqir etdin. Bu zaman əgər səni öldürsəydim, sənə qalib gələrdim, ancaq nəfsimə məğlub olardım. Bu da mənim üçün ən böyük məğlubiyyət olardı. Bu vəziyyətdən qurtarmaq üçün səni azad etdim. Sənin kimi kafirin zərərindənsə nəfsin zərəri möminlər üçün daha dəhşətlidir. Bu sözlərdən sonra kafirin qəlbi hidayətlə nurlandı və belə dedi: Ey Əli, mənə İslamı öyrət. İndi dəqiq bildim ki, dinimiz Haqq dinidir. Həzrət Əli də ona İslamı öyrətdi və o müsəlman oldu. Bu məsələ də belə. Sonra Əli Əleyhissalamın zöhd haqqında mən sizə qeyd etmək istəyirəm. Əli Əleyhissalam, görün. Həzrət Əli Əleyhissalam bir gün ona, Həzrət Əliyə şirniyyat gətirdilər. O şirniyyatı qarşısında qoyub belə dedi: Sənin qoxun da gözəl, dadın da gözəl, rəngin də. Amma mən qəlbimi indiyə qədər öyrəşmədiyi şeyə öyrətmək istəmirəm. Baxın, Əli Əleyhissalam belə idi. Mənbələrdə qeyd olunur ki, heç vaxt buğda çörəyi yeməyibdir, arpa çörəyi yeyibdir, həm o, həm də Peyğəmbər. Bundan başqa Əli Əleyhissalam heç vaxt 3 neməti birdən yeməyibdir. Ya duz olubdur, çörək olubdur, ya süd olubdur. Yəni, bax, belə bir şeylərlə həmişə qidalanıbdır. Digər bir mətləb. Bir gün Əli Əleyhissalam qılıncının bazara çıxarıb uzadan belə deyirdi: Bu qılıncı alan varmı? Əgər 4 dirhəm pulum olsaydı, özümə paltar alardım. Qılıncımı da satmazdım. Baxın, Əli Əleyhissalam belə bir şəxs idi ki, heç vaxt dünya malında gözü olmazdı. Hətta özü qeyd eləyir ki, Beytülmala girərdi və Beytülmaldan çıxanda da deyərdi ki, Allahım sən şahid ol ki, necə girdimsə elə də çıxdım. Baxın, bu kitabı da oxumağı mən məsləhət bilirəm, Əhl-i Sünnə qardaşların öz kitablarındandır. Bu mətləb də belə. Sonra mən məsləhət görürəm Əhl-i Sünnə qardaşların, deməli, bu da Həzrət Əli Əleyhissalamın elm və qəhrəmanlıq timsalı, Əli Əleyhissalamın haqqında Əhl-i Sünnə mənbəyindən olan kitabdır. Bunu da oxumağı məsləhət görürəm. Digər, deməli, Nəsai Əhl-i Sünnənin məşhur hədis rəvayət edən alimidir. Bunun xüsusiyyətlər kitabı var. Burada da yalnız sahabələrdən Əliyə aid olan fəzilətlərdir. Yəni mən burada oxumuram, sadəcə göstərirəm ki, vaxt zaman çərçivəsinə sığmır, ona görə məsləhət görürəm bunu da oxusunlar. Özdəki ən qədim Əhl-i Sünnə mənbələrindən olan məsələlərdir. Sonra
Deməli, İmam Ali Heydər Başın kitabıdır. Bu Türkiyədə Əhlüsünnə olan alimdir. Burada həm Əhlüsünnə, həm Əhlişiyə mənbələrindən var. Burada deməli bu kitab Türkiyədən gəlibdir. Türkçədir, ancaq Azərbaycan Türkçəsinə də tərcümə olunubdur. Yəni dini mağazalarda bu məsələlər, bu kitab satılır. Bu məsələlər də belə. Sonra mən sizə Əli Əleyhisselamın qəzavətləri haqqında bir neçə mətləbləri oxumaq istəyirəm. Baxın, məsləhət görürəm bu kitabı da siz oxuyasınız. Bu həm Əhlüsünnə, həm Əhlişiyə mənbələrində var. Bu mətləblər, deməli, Əli Əleyhisselamın qəzavətləri. Bir neçə məsələni də buradan sizə qeyd eləmək istəyirəm ki, deməli, baxın, bir nəfər başqasına dedi: "Yuxuda gördüm ki, sənin ananla yaxınlıq edirəm." Kişi qəzəbləndi və Əli Əleyhisselama şikayət etdi. Deməli, dedi: "Bu kişi mənə nalayiq sözlər deyir." Həzrət Əli buyurdu: "Nə dedi?" Dedi, deyir ki, yuxuda mənim anamla yaxınlıq etmişdir. Əli Əleyhisselam ona buyurdu: "Sən ona ədalət əsasında cəza vermək istəyirsənsə, mən onu günün altında saxlayım, sən də onun kölgəsinə şallaq vur. Çünki yuxu kölgə kimidir. Amma mən onun özünə şallaq vuracağam ki, bir daha müsəlmana əziyyət verməsin." Baxın, Əli Əleyhisselamın ədaləti budur. Sonra bir nəfəri, deməli, oğrunu tutub gətirirlər. Əli Əleyhisselam buyurur ki, onu necə tutduz? Dedilər: "Ya Əli, onu evin içində tutduq." Əli Əleyhisselam dedi ki, ona cəza yoxdur, onu buraxın. Dedilər: "Niyə?" Dedi: "Çünki nə vaxta kimi oğru o malı evdən aparmayıbdır, oğru sayılmaz." Yəni evdən çıxmayıbdır, o oğru sayılmaz. Yəni Əli Əleyhisselam belə bir ədalətin simvoluydu. Bundan başqa Əli Əleyhisselam, deməli, Ömərin zamanında 5 nəfər bir müsəlman xanıma təcavüz edir və Ömər 5-inin də boynunun vurulmasını qeyd edir. Əli Əleyhisselam buyurur ki, saxlayır, deyir ki, bu hansı cəzaya görədir, hansı əmələ görədir? Ömər də mətləbi qeyd edir. Əli Əleyhisselam deyir: "Gözləyin" və hökmü verir. Deməli, onlardan biri zimmi kafir idi, yəni xristiyan idi. Əli Əleyhisselam onun boynunun vurulmağını əmr elədi. Buyurdu ki, əgər bir müsəlman xanıma bir xristiyan təcavüz edərsə, onun hökmü İslamda ölümdür. Onu öldürdü, yəni boynunu vurdurdurdu. Digər bir kəsdən soruşdu: "Sən kimsən?" Dedi: "Mən evli bir kişiyəm." Dedi: "Bunun hökmü daşqalaqdır." Digərindən soruşdu: "Sən kimsən?" Dedi: "Mən subay oğlanam." Dedi: "Bunun hökmü 100 şallaqdır." Digərindən soruşdu: "Sən kimsən?" Dedi: "Mən qulam." Dedi: "Qulun cəzası, deməli, yiyəsinin yarı hökmü qədərdir, yəni 50 şallaqdır." Digərindən soruşdu: "Bu kimdir?" Dedilər: "Yəni bu dəlidir." Deməli, buna da 25 şallaq vurdurdu. Yəni tam dəlinin cəzası yoxdur, ancaq ona hədd cəzası olaraq bir neçə şallaq da vurdurdu. Yəni yalnız bir nəfəri edam elətdirdi. Yəni Əlinin ədaləti budur. Sonra bu mətləbləri bir daha qeyd edirəm, uzatmaq da olar. Sadəcə olaraq mən məsləhət görürəm ki, inşallah babu Əlinin qəzavətləri kitabını da oxusunlar. Və sonda onu qeyd edeyim ki, bizə ki sual verirlər, niyə məhz Əli, məhz bu xüsusiyyətlərə də görə Əli. Baxın, həm elmdə Əli, həm döyüşdə Əli, həm səxavətdə Əli, həm zöhddə Əli, həm ədalətdə Əli. Biz də həm Quranda Əli, biz də Peyğəmbərin buyurduğuna əməl edirik və Peyğəmbər də özündən sonra Əli Əleyhisselamı müsəlmanların xəlifəsi qoyubdur, Allahın sözünə görə. Biz də təbii ki Peyğəmbərin sözünə iman gətirmişik. Allah Qurani-Kərimdə buyurur ki, Peyğəmbər həvayə həvəsdən heç nə deməz, nə deyərsə Allahın sözünü deyər. Biz də Allahın kitabına iman gətirmişik, Peyğəmbərin sözünə iman gətirmişik və şəhadət veririk ki, Peyğəmbər özündən sonra məhz ən şücaətli və ən elmli kəs olan Əlini müsəlmanların başçısı qoyubdur. Allah bizi Əli Əleyhisselamın şəfaətindən binəsib etməsin. Əgər kiminsə sualı olsa, inşallah verər, mən cavablandıraram. Əssəlamu əleykum və rəhmətullahi və bərəkətuh.